Bu ilin 6 ayında Azərbaycan-Ermənistan əlaqələrinin normallaşdırılması istiqamətində müəyyən addımlar atılsa da, əfsuslar olsun ki, hələlik real nəticələr yoxdur. Baxmayaraq ki, vətən müharibəsindən 1 il 8 ay ötüb, ancaq əfsuslar olsun ki, Ermənistan hələ də məcburən üzərinə götürdüyü öhdəliklərini yerinə yetirmir. Əgər müsbət məqamlardan söhbət açsaq, sadəcə olaraq deyə bilərəm ki, birinci delimitasiya üzrə işçi qrupların görüşü keçirilmişdir. Bunu biz müsbət addım kimi qiymətləndiririk. Bu da ölkəmizin təşəbbüsü ilə baş vermiş hadisədir. Çünki məhz Azərbaycan tezliklə sərhədlərin delimitasiyası ilə bağlı addımların atılmasına çalışırdı. Ermənistan tərəfi buna o qədər də meyilli deyildi. Ancaq birinci görüş keçirildi. Əlbəttə ki, bu görüş daha çox tanışlıq xarakteri daşıyırdı. Və gələn ay ikinci görüşün keçirilməsi nəzərdə tutulur. Hesab edirəm ki, ikinci görüş artıq praktik məsələlərin müzakirəsinə həsr olunacaqdır. Əlbəttə ki, bu formatda olan əməkdaşlıqdan biz hələ ki tez nəticə gözləmirik, çünki delimitasiya uzun bir prosesdir. Amma hər halda bu proses başlayıb, bunu biz uğurlu inkişaf kimi qiymətləndirə bilərik. Digər müsbət hal ondan ibarətdir ki, yenə də Azərbaycanın təşəbbüsü ilə sülh müqaviləsinin əsasını təşkil edəcək əsas 5 baza prinsipi Ermənistan tərəfindən qəbul edilib və Ermənistan rəhbərliyi rəsmən bu 5 prinsipi qəbul edib. Və bu 5 prinsip nədən ibarətdir, bunu Azərbaycan ictimaiyyəti yaxşı bilir, təkrarlamaq istəmirəm. Ancaq bütün təmasda olduğum tərəf müqabilləri ilə müzakirələr zamanı Azərbaycanın bu təşəbbüsü təqdir olundu və münaqişənin məhz bu prinsiplər əsasında həll olunması demək olar ki, təsdiqləndi. Ermənistan bunu qəbul etdi və bunu rəsmən etiraf etdi və bu məsələni bir neçə qonşu dövlətlə müzakirə etmişik. Türkiyə ilə, Rusiya ilə, İranla müzakirə etmişik və bu mövqe dəstəklənir. Və əlbəttə ki, Avropa İttifaqı, Amerika Birləşmiş Ştatları, biz bu tərəfdaşlarla da bu məsələni müzakirə etmişik və faktiki olaraq indi sülh danışıqların başlanması üçün əsas yaradılıb. Yenə də Azərbaycan təşəbbüs göstərib, yenə də bu 5 prinsipi formalaşdıran bizik və əgər biz bu təşəbbüsü öz üzərimizə götürməsəydik, bugünə qədər bu istiqamətdə də heç bir inkişaf olmazdı. Düzdür, Ermənistanın bizim təkliflərimizi, hansı ki beynəlxalq hüquq, norma və prinsiplər əsasında formalaşan təkliflərimizi qəbul edilməsi müsbət hal olsa da, hələ ki, konkret addımlar yoxdur. Sabah Azərbaycan və Ermənistan xarici işlər nazirləri görüşəcəklər. Bu nazirlər arasında ilk görüş olacaq və biz ümid edirik ki, görüşün nəticələri olacaq. Çünki mənim Ermənistan baş naziri ilə bir neçə görüşüm olub, Azərbaycan və Ermənistan nümayəndələri ilə görüşü olub, amma Xarici İşlər Nazirləri arasında iki tərəfli görüş olmuyor. Bu birinci görüşdür. Ancaq artıq müzakirə olunan məsələlər masa üzərindədir və mən hesab edirəm ki, bu görüşün yaxşı nəticəsi o ola bilər ki, Ermənistan tərəfi öz işçi qrupunu formalaşdırsın. Çünki sülh müqaviləsinin hazırlanması üçün Azərbaycan tərəfi öz işçi qrupunu artıq formalaşdırıb və o qrupda təmsil olunan üzvlər də müəyyən edilib. Ermənistandan hələ ki, belə bir addım atılmayıb və hesab edirəm ki, bu yaxşı nəticə ola bilər.
və digər məsələlər müzakirə oluna bilər.